This monument called Mother's Cry and dedicated to the hundreds of mothers and children who lost their life. The reason for their loss is the main topic of our documentary. We will be talking about the Kocaeli genocide, the bloodiest page of Karabakh War in 1990s. In 1992, on February 26, Armenian armed forces implemented the capture of Kocaeli. They began the artillery attack, and by 5 o'clock in the morning, the whole city was in fire. The population of the city, which was 2,500 people, were forced to remove their houses and hope to find the way to Agdem, nearest district to Kocaeli. But their plan was failed because Armenian armed forces destroyed whole city and killed civilians on the way to Agdem and inside the Kocaeli. As a result of this, 630 people was killed. 487 people was wounded. 1,275 people was hostage. Let's listen about this war crime from the eyewitnesses. Our interviewees was Sevda Karimova, who lost her family members in Kocaeli, and Durdana Agayeva, who held captive near 10 days. The information they provide helped to us to get more information about this genocide act and war crime. Ne kadar ki orada bir heyle yani atışma, onun karşısında biz gözürdük. Deyirdik ki yani bizim canımız, kanımız burada olmalıdır. Ama biz buranı tərk eləməliyik. 25-nin gecəsi onu gördük ki, səs, küy, qışqırtı, haray. Çıxdıq qapıya qorxa-qorxa. Ay, onu da gördük ki, elə bir şəhər işıqlanıbdır. Bütün ermənilər şəhər mühasirəyə alıbdır. Belə vəhşilik olmamışdı da ki, danışasan deyəsən ki, bu cürədir, bu vəhşilik idi. Bu insana yaraşan hərəkət deyildi. Ondan bir ay qabaq, haradasa 25 gün qabaq, mənim anamı evdə vurmuşdular. Elə bir divardan keçmişdi, Noragöv var idi, oradan qolundan vurmuşdular. Gəldik, orada onun vermək var idi. Şəhərin ortasında. Qışqırtıdan, narədən, gecə saat 12, çox adam yuxulu-yuxulu, hamı yerdən durubdu. İndi o qocalar zat var idi də heylələri evdə qaldılar. Lap cavanları da şəhərin ortasında o qədər qız gəlini öldürdülər ki, meşədə. Meşədə yox, şəhərin içində öldürdülər. Elə onlar orada qaldı. Yəni onları çıxartmaq mümkün olmadı. Gəldik, kolların içində oturmuşduq. Kolların içində belə biz üşürmüşük. Axşam tərəfi saat 4-5 olardı. Kimdə saat vardı təxmini. Demək, bizim gözümüzün qabağından, şəxsən mənim qardaşımın qızının 7 yaşı var idi. Qardaşımın yoldaşı. Onu gözümüzün qabağından apardılar. Demək, nətər silahdırsa, valla. Qapqara elə bir edən adamı, o silah nətərsə, elə bir kömür kimi eləyirdi. Qabağa gəldim ki, onlar orada onları öldürüblər qabaqda. Deyirdilər, xəstəxanaya xəstə gəlir, yaranı gəlir. Gedirdi yaranlara. Gedirdiyin meyitlərə, meyitlərin tanınmalısı var idi, paltarlardan tanıyırdıq ki, filan kəsin əynində filan koftası var idi, ya filan corabı var idi, ya filan paltarı var idi. Yəni o cürə meyitlər də tanınmırdı ki, nə cürədilər. Kübranın anası, atası, onu Xocalda öldürdülər, meşədə öldürmüşdülər. İndi elə bil o Kübra 3 aylıq anasının qucağında. O Kübra de bir şey ki, ana ölübdü, uşaq onun qucağında, onun, yəni, o elə bilinmiş ki, yəni ölməyib də, nə deyim, nə cürə deyim də, yəni, hə də, indi onu başa düşdüyünüzdə mən nə deyirəm. Hə, o Kübra indi sağdı. Hə. Elə ailələr olub ki, tamamilə öldürülüb. Öldürülüb, 8 ailə məhv olubdu. Şəxsən bizim ailəmizin, atamın qapısı bağlı qalıbdı. Adamın bir gündə 4 nəfəri çıxar.
iki kardeş çıka. Biri 27 yaşında. Biri 21 yaşında. O insan nətər olar? O bacı nətər olar? O övlad nətər yaşayar? Yaşayırıq. Yaşayırıq. Amma yaşamaq da deyil. Biz Xocalıları orada onlar çox işgəncə verdilər. Qadınlarımıza işgəncə verdilər. Qızlarımıza işgəncə verdilər. Yandırdılar, öldürdülər, əzab verdilər. Vitali Balasanyan deyir ki, biz Xocalılara bir koridor vermişdik. Güya Qarqar çayının kənarından. Koridor verən bilirsən neynir oğlum? Koridoru göstərir, deyir gəlin buradan çıxın. Xocalı bizimdir. Amma koridor verən şəxs o dinc əhalinin qarşısını meşədə kəsib qırmır. Soyqırım törətmir. Biz soyqırıma məruz olduq və səhərə yaxın artıq insan qatarı gəlir. Mən irəlilədim, Xocalı cəmatıdır. Deməli, bir xəndəkdir. Mən orada yaralandım. Ayağımdan güllədəydi. Mən orada bir anlıq huşumu itirmişəm, qorxmuşam. Cavanam da, 20 yaşım var. Huşumu itirmişəm. Mən birdən yuxudan ayıldım ki, hər tərəfim, bəlkə də yatmışam, bəlkə də bilmirəm. Hər tərəfim cəsəddir. Hər tərəfim cəsəddir, meyiddir, uşaq, qadın. Hansı istiqamət? Həmin Qaraqayanın üstü, o Çingiz Mustafayevin çəkdiyi kadrlar çəkdiyi yer. Və mən durdum, anamı axtardım. Axtarmaq deyil, ayağa durub gezəsən. Yox, ayağa durmaq ümumiyyətcə mümkün deyil, başımı qaldırmaq da mümkün deyil. Bir çala arx kimi yerə uzanmışam və arxamda valeh var. Xocalda musiqiçi olub, gitara musiqiçi olub. Valehin arxasında onun həyat yoldaşı hamilə, 7 aylıq hamilə idi. Və bu an səadəti güllələdilər, vurdular. Hamilə qadın? Hamilə qadındır, bəli. Bətnindəki ana ilə bala şəhid oldu. Və bir az süründük, qabağa gəldi, mən qarşıdı qardaşım Gelşadı gördüm. O da yaralanmışdı və bizim da başqa yolumuz yox idi. Ya ayağa durmaq idi, təslim olmaq idi, ya da ki ölməli idi. Mən heç vaxtı bu şeyə danışmamışam da, təcavüz məsələsinə girişməmişəm. Çünki ondan danışmaq o qədər ağırdır. Ondan danışmaq o qədər çətindir. Həm də utanıram. Mən neçə ildir, 30 ildir Xocalı. İşğal olunub və bir 17-16 ildir də ki, mən dil açmışam, danışıram. Amma mən heç vaxt təcavüzə girə bilmirəm. Utanıram. Amma utancaqlıq bir şey deyil. Düşünəndə deyirəm ki, mənim nə günahım vardı. Mən nə heç günah işlətməmişəm. Həmin gecədən danışacaq. 26-dan 27-sinə keçən gecədən danışacaq. Qadınlarımıza çox işgəncə verdilər, uşaqlarımız çörək istədi, uşaqları döydülər. Erməni uşağı tuturdu, 5 yaşında uşağı belə yaxasına dum qaldırır, vururdu divara, uşaq düşürdü yerə. Ermənilər bizim uşaqları tutur, çörək istəyirdi, ağlayır, çörək istəyir, tutur uşağı, vurur divara, buraxır yerə. Uşaq qışqırıb anasını, anası bunun ağzını tutur. Acmışam, uşaqdır da, uşaqdan uşaqlıq eləmək olmur. Acmışam, su istəyirəm, nə çörək var, nə su var, heç nə yoxdur. Asala terror təşkilatının rəhbərlərindən biri olan Monte Melkanyan Xocalılara od qoydu orada. Başlar kəsdi, insanları yandırdı, qadınları, uşaqları vəhşicəsinə işgəncə verdi. Və məni bir gün 5-6 nəfər döyür əsgəranda. Huşumu itirirəm. Mən onu bütün çəkilişlərdə deyirəm ki, qoy hamının xəbəri olsun. Huşumu itirirəm və mənim nəbzimi yoxluyurlar, qolumu, ürəyimi falan. Görürlər ki, nəbzim vurmur. Ürəyim diyanıb. Götürüb atırlar küçüyə, zibillərin üstünə. Bir cəsəd kimi də. Mən birdən oyanıram. Ay, ağlım başıma gəlir, amma ağlım başımdadır. Yəni, yaddaşım itməyib. Açmaq istəyirəm gözümü, görəm gözüm açılmır. Elə bildim, gözlərimi töküblər. Gözlərim çıxıb. Əlimi tərpədirəm, əlim yox. Qolumu tərpədirəm, qolum, ayağım, heç yanımı hiss eləmirəm. Bir də ağlıma gəldi ki, dilimi dişlədim. Yox, dilimi hiss eləyirəm. Amma dodaqlarım da hiss eləmirəm. Ağzım qupqurudur.
Yeməksiz günlərlə döyülür. Yeməksiz, susuz. Su istəyəndə də bir iyrənc vedrə vardı, onu da gətirib verir, su verirdilər. Adam iyrənirdi, qar suyu. Mənim qardaşımın gözün qabağında başlar kəsildi. Elə mənə dedilər ki, apardılar Xankəndiyə bir gün məni. Xankəndiyə aparanda orada mənə dedilər ki, sən aparacaq Yerevana. Biz sənin orqanlarını götürəcəyik. Elə Montemelkanyanın karı bir yerdə idi həmin vaxtı. Biz sənin orqanlarını götürəcəyik. Orqan alveri gedirmiş. O, həqiqətən o doğru bir xəbərdir, doğru bir məlumatdır. Yəni onlar onunla məşğul olurdular. Mənim əllərimi qapının arasına qoyub sıxmaq, dabanları ilə barmaqlarımı vururdular, sındırmağa çalışırdılar. Mən əllərimi tərpədə bilmirdim ki orada. Bir gündə yıxıb yerə biri məni, başımı belə qoyub yerə. Təpiyini qoyub bura. Vurur, bax təpiklə vurur. Burama, başıma təpiklə vurur və mənə dedi, aç ağzını. Ay balam, məni niyə, bugün nə salırsın, mənim 20 yaşım var. Mən səndə silah atmamışam, avtomat çəkməmişəm, döyüşməmişəm. Sən məni niyə bu qədər işkəncə verirsən, aç ağzını. O ayaq qapısını soxdu ağzıma. Ye torpaq istəyirsiniz, bu da sizin torpaq. Amma adam yandırıblar, baş kəsiblər. Bizdə bir xəqani var idi. Elə kepezədə idi. 15 yaş vardı xəqaninin. Onu gətirdilər, orada başını kəsdilər. 15 yaşlı uşaq, nədir sən bunu aparıb başını kəsirsən? 15 yaşında aparıb meyit qəbir üstə bunun başını kəsir. Məni bir gün götürdü, saldı bir buz kimi vanlıya. Karı, bura qədər. Neçə saat qaldım orada. Karonun da bir zənciri var idi. Parmaq yoğun orada bir zəncir. Həmişə onunla döyürdü. Nə bilim, insan qadına... Qadın dediyiniz əskəranda fövqəladə hallı pajar deyil. Pajar nə də, yanğın söndürmə deyək. O vaxtı elə gedirdi, onun rəhbəri idi, rəisi idi. When I get these interviews, I had such terrible feelings. But I just listen what was happening. In the world, no one had the right to end someone's life. But however, this genocide act ruined the life of thousands of people. I hope that no one in the world will ever face with such cruelty. The Kocaeli tragedy took place in front of the whole world in modern times. This act of genocide committed cruelly, resulting in the death of hundreds of people and devastating thousands of lives is a crime against humanity. We remember all the victims of the crime and invite everyone to remember this crime. Let's not forget the innocent victims. La tragedia de Kocaeli tuvo lugar frente a los ojos de todo el mundo en los tiempos modernos. Este acto de genocidio cometido con crueldad que ha causado la muerte de cientos de personas y los altibajos de miles de vidas es un crimen de lesa humanidad. Recordamos a todas las víctimas de este crimen. Invitamos a todos a recordar este crimen. No podemos olvidar a las víctimas inocentes. حدث مأساه خوجالي امام اعين العالم كله في العصر المعاصر. ان جريمه الاباده الجماعيه هذه التي ارتبكت بوحشيه واسفرت ان مقتل مئات الاشخاص وتدمير الاف الارواح هي جريمه ضد الانسانيه. نتذكر كل ضحايا هذه الجريمه وندعو الجميع ليتذكروها. دعونا لا ننسى الضحايا الأربياء. La tragédie de Kocaeli s'est produite dans les temps modernes sous les yeux du monde entier. Cet acte de génocide brutal qui a tué des conscients de civils et détruit millions d'amis. C'est un crime contre l'humanité. Nous nous souvenons de toutes les victimes de ce crime et appelons tout le monde à ne pas oublier de ce crime. N'oublions pas les victimes inconscientes. Kocaelinская трагедия – это событие, произошедшее в нашей современности. Этот акт геноцида, повлекший за собой гибель сотен людей, является преступлением против человечества. Мы чтим память жертв и призываем всю мировую общественность помнить об этом геноциде. Не забудем о невинных жертвах Ходжалинской трагедии. Ходжали бейджи чечи фашен за чёрсэджи шан дэ янчон. Чэчон чангбао дэ чонжу сингвэй дауджи шубай рэн сиван, шучэн рэн дэ шэнмин чичи лоло. 是危害人类罪，我们要记住，
这一罪行的所有的危害者，并呼吁所有人记住这一罪行，我们不会忘记无辜的受害者。 Gazalı soykırımı dünyanın gözü karşısına baş vermiş en dehşetli cinayetlerden biriydi. Gaddarcasına katle getirilmiş, şikest kalmış, hayatı alt üst olmuş insanları unutmamak insanlık olarak bizim borcumuzdur. Gəlin bu hadisəni unutmayaq və unutdurmayaq. Xocalını və onun günahsız qurbanlarını xatırlayaq. Biz bütün beynəlxalq ictimaiyyəti buna dəvət edirik.